Abdurrahmanlı, Elvin Muradov, Lider TV. Gecə saatlarında paytaxtın Heydər Əliyev prospektində ağır yol qəzası baş verib. Hadisə zamanı yeraltı keçiddən istifadə etməyən piyada həyatını itirib. Əslində, bu kimi hal paytaxtda ilk dəfə deyil ki, yaşanır. Aparılan mütəmadi maarifləndirmə işlərinə baxmayaraq, bir çox vətəndaşlar hələ də piyada zolaqları və keçidləri olan yollarda belə həyatlarını təhlükə altında qoymaqdan çəkinmirlər. Piyadalar üçün nəzərdə tutulmuş keçidlərdən istifadə etmədən yolu tez keçməyə çalışan əksər piyadalar deyəsən həyatlarından bezib. Bu mənzərəyə baxanda başqa cür fikirləşmək olmur. Xanım, siz niyə piyada keçidindən keçmədən yolu keçdiniz? Piyada keçid ardadır. Deyək xanım, 50 metr orada, 50 metr də orada. Xanım, niyə piyada keçidindən istifadə eləmirsiniz, yolu belə keçirsiniz şu anda? Ardadır ki keçidi. Piyada keçidi oradadır, biri də o başda. Keçməyə halım yoxdur. Nə edeyim, keçə bilmədim. Niyə görə? Piyada keçidi oradadır. Çox uzaqdadır. Görmədim. Qorxmursunuz maşın vurar? Yox. Piyada keçidi oradan, nəyə görə oradan keçmişsiniz, buradan keçirsiniz? Bəzi vətəndaşlar isə özlərinə haqq qazandırmağa çalışır. Piyada zolaqlarının düzgün yerdə çəkilmədiyini, məhz buna görə qaydanı pozduqlarını iddia edirlər. Yaşayış yeri əksəriyyəti bu tərəfdədir. Mən oranı düz seçmirəm. Siz niyə buradan keçirsiniz? Piyada keçirsiniz. Peşiqot var. Orada var, aşağıda var. Nəyə görə buradan? Yolumuz qısadır, buradan keçirik. Bu yana mənim yolumdur. Mən gedim, çıxım, o bir sitərdən belə quru gəliyim. Olmur axı. Piyadaların məsuliyyətsizliyindən sürücülər də gireylənir. Yerüstü keçid dura-dura piyada keçidindən istifadə eləmirlər. İctimai nəqliyyata təsir eləyir. Adi minik maşınlarına təsir eləyir. Yəni çox narahatlıq yaradırlar. Sonradan da deyinə-deyinə şoförə təhqir eləyilə gedirlər. Təhifəni yüqə arxadan maşınlar gəlir, ola bilər görməsin, vura bilər cəmaatı, əziyyət çəkir. Ekspert Ərşad Hüseynov deyir ki, qaydanı pozanlara cərimə tətbiq olunsa da, əksər piyadalar bu məsələyə laqeyd yanaşırlar. Odur ki, maarifləndirmə işləri mütəmadi aparılmalıdır. Yol hərəkəti qaydalarında piyadanın vəzifələri çox qısa və aydındır. Yolu necə və haradan keçmək lazımdır? Aşkarca yazılır. Əgər yolun bir tərəfini, o bir tərəfini keçmək lazımsa, yalnız və yalnız piyada keçidlərini keçmək lazımdır. Görünüş sayəsində, yəni 100 metrdə, 200 metrdə görürsən ki, orada piyada keçidi var, zəhmət çəkib, gedib oradan yolu keçmək lazımdır. Əksər vətəndaşlar bəzi yollarda piyada zolaqlarının pozulduğunu və bunu görmədiklərini deyirlər. Bunu nəzərə alan Azər Yol Servis pozulan piyada zolaqlarını yenidən rəngləyirlər. Yeni tədris ilinin başlaması ilə əlaqədar paytaxt yollarında yeni piyada zolaqlarının çəkilməsinə də başlanılıb. Tədris müəssisələrinin, təhsil müəssisələrinin qarşısındakı yollarda və onun ətrafdakı yollarda bu işlər aparılır. Birinci mərhələ olaraq tədris ilinə qədər, yeni tədris ilinə qədər bu işləri yekunlaşdıracaq və ikinci mərhələ olaraq digər küçə və prospektlərdə harda piyada zolaqların rəngi solub, harda zərri olan yerlər var ki, piyada zolaqları salınsın, orada bu işlər aparılacaq. Qeyd edək ki, yeni tədris mövsümünün başlaması ilə əlaqədar dövlət yol polisi əməkdaşları diqqət piyada aylığına da start verəcək. Fidan Əli İdər, Turan Mustafa.